Bilmirəm, hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çırpdı ömrümü. Qədrimi bilmədi bu adam mənim. İlahi, al məni bunun əlindən. İlahi, kaş məni bu yer üzündə bir özgə adama tuş eləyəydin. Lap məni adam yox, quş eləyəydin. Lap belə bir qara daş eləyəydin. Məni bu adama sən necə qıydın? İlahi, al məni bunun əlindən. Al məni, ver məni, özgələrə ver, sınıq aynalara, güzgülərə ver. Bölünüm yüz tikə, min tikə olum, bu adam üzümə baxa bilməsin. Məni aynaların qırıqlarından toplaya bilməsin, yığa bilməsin. Bölünsəm, dərdim də bölündü bəlkə. Hər dərdim yüz tikə, min tikə oldu. Bir dərdim qalmadı özümdən yekə, bütün dərdlərimdən mən yekə oldu. Bu yerin üstündə, göyün altında. Bölünsəm, hər tikən bir yana düşsə. Haçansa kefinin xoş saatında, ilahi, təzədən yadına düşsəm, təzədən toplasan qırıqlarımı, sınıq əllərimi, ayaqlarımı, ağzımı, burnumu, qulaqlarımı, ilahi, təzədən calasan məni, dünyanın ən gözəl güzgüsü olan. Təzədən dünyaya yollasam məni. Bu adam olmaram, özgəsi olmam. İlahi.